Hər hansı bir şey varlıq özü özlüyünü itirəndən sonra o nəyəsə bəzən çevrilə bilir. Məsələn, buğdanı üyüdüb un edirlər, unu xəmir edirlər. Xəmiri bişirib çörək edirlər, orada cinsin, xüsusiyyətin, formasının, şəklin dəyişsə də nəticədə ən yaxşı faydanı verir. Amma bəzi şeylər var, o xüsusiyyətin dəyişməklə heç bir siyahiyə düşə bilmir. Məsələn, süt çürüyür, qatıq turşuyur, ət iyir. Allah Taala bütün yaratdıqlarının hamısına bir formada rəhm edir. İnsan elə bir formada olur ki, o çürümüş sütdən də betər olur. Nə özü özlüyündə döyür, nə də gedib bir başqa bir məxluqatın sinifinə daxil olmayıb ki, Allah Taala ya özünə görə bunun günahını bağışlasın, ya da o biri komandadan hesab eləyib bunun günahını bağışlasın. İnsan fasid olanda, fasik olanda belə bir formaya düşür. Nə göydə üzrü qalmır, nə də yerdə köməyi qalmır.